Amma indi gəlin bir anadan danışaq. O da öz evladını bu həyatın girdabına, çirkabına atıb və tərk edib. Amma o, o təmizliyini qoruyub, saxlayıb. Ana ona zülümlər verib. Ana ona işkəncələr verib. Əgər buna mən ana deyə bilmərəm, analardan üzr istəyirəm. Gözəl analarımızdan üzr istəyirəm, mən ona ana deyə bilmərəm. Kemal, gəlin qoy özü danışsın. Hərəniz mütəxəssissiz. Kemal, götür, ilk gündən danış. Götür, mikrofonu yaxın tut. Bala, atalı analındı günlərindən, nənəli babalı günlərindən danış. İmkanlı günlərindən, dayələrin sənin xidmətində olduğun günlərdən danış. Gör, nə gözəl. Özün danış, bala, mən danışa bilmirəm. Artıq bu veriş mənim axırıma çıxacaq. Taqətim qalmayıb. Danış, bala, biz danış. Biz o vaxtı Bakıda yaşamışıq, Razində. Könlə Razində. Bakıxanov qəsəbəsində. Bakıxanov qəsəbəsində. Həmin o yaşadığım məhəllədə. O vaxtı rəhmətli nənəmin, babamın vaxtında mən yaşayırdım. Şey, oyuncaqlarıma kimi, pal-paltarıma kimi, şey, yeməyimə kimi, hər bir şeymə kimi. O vaxtı rəhmətli nənəm, babam baxımdan, anam mənə yaxşı idi. Öcək daimdə mənə yaxşı idi. Balaca vaxtı, mən babamla o vaxtı apardı məni, məsələn, dükana nəm, oyuncaq alırdı, əyinbaş alardı, hər şey alardı. Az günlə apardı məni nialetlərdə, toylarda həmcə az günlə keçirirdi. Tort alırdı, orada yəni, hər cür pulla verirdi, orada məsələn yemək içmək də verirdilər. Yəni, mənə hər cür, yəni, o uşaq vaxtı deyim ki, bəs mənə elə bir atasız böyüdürlər, mən atası böyümüşəm, atası görməmişəm. O vaxt elə mən uşaq vaxt dünyaya gəlində atam anamdan ayrılıb. Mənim doğma atam polis olub o vaxtı, mənim doğma atam. Rəhmətli nənəm babam atamı polisdən çıxardıblar. Doğma atam mənim. O vaxtda atam Yaşıl Bazarda süpürgəçi işləyirdi. Mənim atam. O ayrı qadınla ailə qurub. Ora süpürgəçi işlədi də? Yaşıl Bazarda. Yaşıl Bazarda. Hələ Çapıyev küçəsində də öz evi olub. Təbriz küçəsində. Təbriz küçəsində. Ya atamı üzdən tanıyaram. O da axtarmayıb səni. Xeyr. Çünki atamın xəbəri yoxdur. Atam nə bilsin mən hardayam, harda yaşayıram, nə yeyirəm, nə içirəm. Atam nə bilsin mən hardayam. Ya anamla yaşayıram, ya tək yaşayıram. Yaxşı, uşaqlıqda... Adı familiyasını bilmirsən atamın. Yaxşı, uşaqlıqda anamla yaşayanda da atan axtarmayıb. Ya ata yüz görməmiş. Atasının adı... Bunun həqiqi atasının adı Qasımov Azər, Kemal oğlu. Əgər bizi eşidirsənsə, səsimizə səs ver. Anasının adı Axundova Aygün İbrahim qızı. Hal-hazırda Bərdənin 32-lər kəndində. 32-lər kəndində yaşayırsan. Ya Rəhim adlı bir şəxslə. Ailəlidir. Bizə cavab verin. Onsuz da biz dövlətə orqanlarına müraciət edəcəyik. Vəkilimiz də var. Müraciət eləyəcək, gələcək, haqqın, ədalətin arxasınca gələcək. Biz bu uşağı çöllərdə qoymayacaq sizin kimi. Oğlum, sonra nə oldu? Danış, balamsan. Danış. Deməli, sonra bu bir neçə... Baban, nənən rəhmətə getdi. Bəli. Və sənin qara günlərin başladı. Bəli. Hə, sonra deyim də necə oldu? Biz o vaxtı... Rəhmətli nənəm həmin o dörd otaqlı evi satanla, o bir otaqlı dörd evi satanla üç dənə ev aldı. Bir dənə maşın aldı. Hələ taksikoda tükamız var idi onunla. Babam rəhməti getdi Rakdan. Qaraciyəndə kölgəsi var idi. Babam Rakda rəhmət getdi. Nənəm də o vaxtı paralizi olmuşdu. Xərçəng xəstəliyindən baban rəhmət dünyasını dəyişdi. Rəhmətli nənəm də o vaxtı paralizi rəhmətə gedib. İnsult keçirmişdi nənəndə. Çünki danışa bilmirdi, bir əli işlidi, bir əli yox. İfliz olmuşdu. Nənəmlə o vəziyyətdə rəhmətə getmişik. Skorpomuş gəldi, xəstəxanaya kimi aparmışdı. Çarə tapa bilmədilər. Nənəmlə rəhmətə getdi. Öcət daim çıxdı ortaya.
O da mənim anamı, anamla ikisi əlbir olurlar. Qızıllar, rəhməti nənəm, qızılı, sırğa, üzü, hər cürə qızqı, bəli, qızıl bütün... ziynət əşyalarını satıblar hamısını. Rəhmətli nənəmin o var dövlə, qazan, nə bilim, qab-qaca, hər şey, hər şey. Hər cürə mallarını satıblar, qızıl ziynət əşyalarını satıblar hamısını. Bəs evlər, o mülklər, mülklər. Hansı ki, malı, bunların evləri elə bir yerdə idi ki, demək olar ki, hamımız bilirik ki, yol qırağında birinci mərtəbəli olan evlər qeyri-yaşayış sahəlisi kimi daha baha gedir. Bunların da evləri el olub. Bax, onu da satıblar, onu da satıblar. Bəs sən 16 yaşına kimi ananla yaşadın, dizdi? Ananla yaşamışam. Davam elə, bax, sonra nə oldu? Bax, bu 16 yaşından sonra satıldı. Sonra nə oldu? Sonra sənə necə imza attırdılar bəs? Sən orada yaşayış hüququn var idi. Hə. Deyim də, sonra daimlə anam ikisi birləşdi, qızı zinətdə yaşa satdılar. Sonra köçdü Mehdiyabada. Mehdiyabadda yaşayırdıq. Altı o torpaq aldı orada Mehdiyabadda. Ev tikdilər. Bir mərtəbə ev tikdilər. Həmin evdə yaşayırdıq da. Sonra mənim anam o adamla, o görüntü WhatsApp-la danışırdı. Bir də böyle tutmuşdum anamı, dedim ki, ana, sən kimlə danışsan? Anam üstümə qışqırdı, dedi, sənələ, mən kimlə danışıram? Daim gəldi, daimə neçə dəfə dedim. Daimlə ananın arasında mübahisə oldu, etikadan kənar, yəni biraz mübahisəli oldu. Nəsə, mən başa düşmədim eşinə. Sonra yola verdim. Sonra gördüm, yenə mübahisə oldu təzdəndən. Sonra daim ayrıldı anamla. Ayrıldı, çıxdı aradan. Daim çıxdı, getdi. Bizim o qaldığımız həmin bir otaqlı evə getdi. Daim o vaxtı ikinci dəvə ailə qurub, bir dənə qız uşağı ilə yaşayırdı mən daim, öcət daim. Daimin 52 yaşı var, mənim daimin, öcət daimin. Həmin o yaşadığı qızla 25 yaşı var. Zaqatal aldı. Özündən kiçik bir xanımla yaşayır. Birinci yoldaşa Xaçmazıdır. 3 oğlu, 2 nəvəsi, gəlini, nəvəsi, nəticəsi. Xaçmaz rayonunda yaşayırlar. 3 oğlu da var. İkisi, biri subaydı, ikisi evlidir. Biri Moskvada yaşayır, ikisi də Xaçmazda yaşayır. Öz işlərinə güzən məşğullar. Keçək sənə, özündən danış. Mən heç nə, daim orada yaşadı, həmin də bizim bir otaqlı evdə. Anam da onu gətirdi evə. O da məni döydü, sövdü. Kimi gətirdi? Həmin istədiyi adam, Rəhimi. Adın de? Rəhimi. Rəhimi gətirdi, aha. O Rəhim də məni döydü, sövdü, heç olmayan yerdə. Əzab verdi mənə, əziyyət verdi mənə, yağışda havada mənə zavora çıxardırdı. Reminlə mənə qoluma, ayağıma... Yəni hasara çıxardırdı, hə? Qoluma, ayağıma reminlə vurmuşdu. Evdə neçə dəb mənə döymüşdü, heç nə olmayan yerdə. Çünki anam deyirdi hamısını, deyirdi, döy onu, söy onu. Heç qoymadın da geçsin məktəbə. O yaşadığım acı günlər... Yaşanmışam oğla həyat. Qaçdın evdən sən? Evdən qaçdın, ya necə oldu ki çıxdın orada? Acı günlə yaşadım, qaçmadım orada, elə qaldım orada. Mehdiyabadda onu qaçmadım. Sonra anam üçüncü dəfə onu gətirəndən sonra onu qaçdım evdən. Neçə dəfə qaçdım evdən, neçə dəfə döydü, neçə dəfə mənə hədə qorxu gəldi. Necə üçüncü dəfə gətirdin? Qaçmara gelirdi. İki dəfə kişi gedib gəlib. Çünki daim gəlin neçə dəfə anamı o aradan çıxarmışdı aradan. Anamı ayırmışdı ondan, rəhimlə. Ayırırdı, daim imkan vermirdi. Xeyr, ki da belə olmaz da, uşağı döyür, söyür. Bir dəqiqə, hamınızdan üzr istəyirəm. Bir dəqiqəli reklamlara ayrılağın, ondan sonra bu bədbəxt balanın həyat hekayəsini dinləyəyin, çünki sonradan qərarı biz verməliyik. Bir dəqiqəli əziz tamaşaçılar. Kanalı dəyişdirməyin, yalnız space-ə baxın, reklam vaxtıdır. Reklamlara ayrılaq, yenə də söhbətimizi davam edəcək.